Salam əziz müdavimlər, biz İPC Tədris Mərkəzi olaraq bugün sizinlə əmr şəklini asan üsulla necə müəyyən etmək olar, onu haqqında danışacağıq. Deməli, sual verə bilərsiniz ki, nəyə görə əmr şəklini biz öyrənməliyik? Bildiyiniz kimi, ibtidai sinif təlim nəticələrini əhatə edən sadə cümləni məqsəd və intonasiya görə növlərini fərqləndirir təlim nəticəsinin üzərində əmr cümləsi var ki, əmr cümləsi xəbəri əmr şəklində olan sonunda nöqtə və yaxud üç nöqtə durğu işarəsi qoyulan sadə cümlənin növüdür. Yəni siz əmr cümləsini nəqli cümlədən fərqləndirmək üçün ilk növbədə əmr şəklini bilməlisiniz. Və biz əmr şəklini asanlıqla necə müəyyən edə bilərik? Yəni keçdiyimiz dərs müddətində mən hiss edirəm ki, müdavimlərin bir 80%-i əmr şəklini digər şəkillərlə qarışdırır. Bildiyiniz kimi, əmr şəkli təsriflənən feillərə aiddir, təsriflənən feillərin bir formasıdır. Subyekt və obyekt arasındakı münasibətdən əmələ gələn bir formadır. Biz əmr şəklini xəbər, vacib, lazım, şərt şəkillərindən necə fərqləndirəcəyik? Bunun üçün əmr şəklinin formasını bilməliyik, formasını tanımalıyıq. Məsələn, rasimi ülvidən necə fərqləndirə bilərik? Rasimi tanıyarıq, ülvünü tanıyarıq. Hə, mənə ülvünü göstərəcəklər, deyəcəm ki, bu rasim deyil. Çünki rasimin saçı sarı idi, ülvünün saçı qaradır. Düzdürmü? Yəni, mən onu əvvəlcədən görmüşəm və artıq onun haqqında məndə bir təəssürat var. Artıq mən onu görəndə asanlıqla digər insanlardan fərqləndirəcəyəm. Eyni ilə. İlk növbədə biz əmr şəklini tanımalıyıq. Əmr şəklini tanımalıyıq ki, onu digər şəkillərdən fərqləndirə bilək. Əmr şəklinin xüsusi şəkilçisi yoxdur. Məsələn, biz deyirik ki, şərt şəklini əmələ gətirmək üçün feilin kökünə və başlanğıc formasına sasə şərt şəkilçisini artırmalıyıq. Lazım şəklini əmələ gətirmək üçün feilin kökünə və başlanğıc formasına ası əsi lazım şəklinin şəkilçisini artırmalıyıq. Amma əmr şəklində xüsusi bir şəkilçi yoxdur. Ona görə də biz xüsusi bir şəkilçinin adını çəkə bilməyəcəyik. Əmr şəklində olan feillər kök və yaxud başlanğıc forma şəxsonluğundan ibarət olur. Yəni, kök şəxsonluğu və yaxud başlanğıc forma şəxsonluğu. Burada xüsusi şəkilçi olmur. Məsələn, gəlin yatmaq feilinin tək və cəm olmaqla hər üç şəxsdə əmr şəklində dəyişməsini izləyək. Gördüyünüz kimi, birinci şəxsdə yatmaq feili əmr şəklində yat kökündən və üm şəxsonluğundan ibarətdir. Və yeri gəlmişkən onu qeyd edək ki, əmr şəklinin özünə məxsus şəxsonluqları var. Yəni, əmr şəklinin şəxsonluqları adlara qoşulan şəxsonluqları və yaxud feilin digər formalarına qoşulan şəxsonluqlarından fərqlənir. Əmr şəklinin özünə məxsus şəxsonluğu var. İkinci şəxsdə gördüyünüz kimi əmr şəklində şəxsonluğu işlənməyib. Amma üçüncü şəxsdə o yatsın, sın şəxsonluğundan istifadə olunub üçüncü şəxsin təkində. Birinci şəxsin cəmində biz yataq, yat plus aq şəxsonluğundan istifadə olunub. İkinci şəxsin cəmində siz yatın, yat plus ın şəxsonluğundan istifadə olunub. Üçüncü şəxsin cəmində isə yat, sın, plus lar şəxsonluğundan istifadə olunub. Gördüyünüz kimi, əmr şəklində ikinci şəxsin təkində feil ya kökdən, ya da başlanğıc formadan ibarət olur. Yəni, siz ya kökdən, ya başlanğıc formadan ibarət olan feili o dəqiqə əmr şəkli götürə bilərsiniz. Çünki digər feil formaları heç vaxt kökdən və başlanğıc formadan ibarət ola bilməz. Çünki orada ya kök, ya başlanğıc forma həmçinin başqa o şəkilləri əmələ gətirən qramatik şəkilçilər işlənməlidir. Deməli, əziz müəllimlər, əmr şəklini biz asanlıqla necə müəyyən edəcəyik? Gəlir indi əsas sualımıza, yəni sizin sualınıza. Mən isə cavabı verəcəm. Əmr şəklində dediyi özünə məxsus şəxsonluğu var. Gördüyünüz kimi, üçüncü şəxsdə əmr şəklində sın şəxsonluğundan istifadə olunur. Sın şəxsonluğu heç bir şəkildə, ümumiyyətlə, heç bir nitq hissəsinin şəxsə görə dəyişməsində
hökm və hərəkət bildirməsində istifadə olunmur. Yalnız əmr şəklində sın şəxs olduğundan istifadə olunacaq. Biz feilin əmr şəklində olub olmamasını bilmək üçün feili şəxsə görə dəyişəcəyik. Əgər üçüncü şəxsdə sın əmələ gəldisə, əmr şəklidir. Gəlmədisə, heç vaxt əmr şəkli ola bilməz. Məsələn, gəlin nümunələrə baxaq. Demək, burada ilk növbədə oxuyum feilini vermişəm. Oxuyum feilini əmr şəklində götürmək olarmı? Bəli, niyə? Birinci növbədə oxu kökündən və yum şəxs olduğundan ibarətdir. Yəni, burada heç bir başqa feil formalarını əmələ gətirən qrammatik şəkilçi yoxdur, zaman şəkilçiləri yoxdur, sa yoxdur, malı yoxdur, ası yoxdur, aydındır mı? İkincisi də, gəlin oxuyum feilini şəxsə görə dəyişək. Mən oxuyum, sən oxu, o oxusun. Aaa, nə oldu? Üçüncü şəxsdə sun əmələ gəldi. Sun, yalnız harda olurdu? Sın, sin, sun, sun. Üçüncü şəxsin təkində yalnız əmr şəklində olurdu. Deməli, oxuyum əmr şəklindədir. Yazılım. Mən yazılım. Sən yazıl, o yazılsın. Nə oldu? Üçüncü şəxsdə sın var. Deməli, yazılım əmr şəklində birinci şəxsdəydi ki, mən onu üçüncü şəxsə gətirəndə sın əmələ gəldi. Həmçinin baxa da bilərik ki, yazdan yazılmaq və yazılmaq feilinə ım şəxs olunluğu qoşulub. Yəni, feil başlanğıc forma və şəxs olunluğundan ibarətdir. Başqa burada digər feil formalarını əmələ gətirən, onların xüsusiyyəti olan qrammatik şəkilçi yoxdur. Daha sonra, oxuyuram feilini əmr şəklində götürə bilərikmi? Gəlin, dəyişək. Mən oxuyuram, sən oxuyursan, o oxusun. Olur mu? Xeyr. Gördüyünüz kimi, mən oxuyuram, sən oxuyursan, o oxuyur. Burada artıq sın əmələ gəlmədi. Aydındır mı? Sın əmələ gəlmədsə, o heç vaxt əmr şəklində götürülə bilməz. Bax, bir daha deyirəm. Oxuyuram feili əmr şəklindədir. Lap yaxşı, əmr şəklindədir, lap yaxşı. Gəlin baxaq, gəlin yoxlayaq. Mən oxuyuram, sən oxuyursan, o oxuyur. Üçüncü şəxsdə oxuyur, yür oldu, sın olmadı. Ümumiyyətlə, burada üçüncü şəxsdə şəxs olunluğu yoxdur. Yırda zaman şəkilçisidir. Yəni, sözü uzatmayaq, özümüzü çətinə salmayaq. Verilmiş feili şəxsə görə dəyişirik. Üçüncü şəxsdə sın əmələ gəlir, əmr şəklidir. Gəlmir, əmr şəkli deyil. Həm də ki, bu feili ona görə əmr şəklində götürə bilməliyik ki, burada artıq zaman şəkilçisi var. Yəni, bu zamana görə dəyişir. Biz zamana görə dəyişmiş bir feili xəbər şəklində götürəcəyik, çünki yeganə zamana görə dəyişən feilin şəkli xəbər şəklidir. Həm də ki, bu feil görürük ki, kök və birbaşa şəxs olunluğundan ibarət deyil, yenə dediyim kimi, burada zaman şəkilçisi işlənmişdir. Amma əmr şəkli kök və birbaşa şəxs olunluğundan ibarət olur. Və yaxud, oxudum feili əmr şəklindədir, yoxsa yox? İlk öncə siz cavab verin. Gəlin yoxlayaq. Deməli, şəxsə görə dəyişirik, neynə məliyik? Mən oxudum, sən oxudun, o oxudu. Üçüncü şəxsdə sın var, ümumiyyətlə, üçüncü şəxsdə şəxs olunluğu yoxdur. Üçüncü şəxsdə sın yoxdursa, deməli, bu əmr şəkli deyil də. Həm də oxudum feili, oxu kök, du zaman, mı şəxs olunluğu. Yəni, burada birbaşa kök və şəxs olunluğu işlənməyib. Həm də dı var. Əmr şəklində isə birbaşa kök şəxs olunluğu, başlanğıc forma şəxs olunluğu olur, başqa qrammatik şəkilçi olmur. Həm də gördük ki, üçüncü şəxsdə sın əmələ gəlmədi. Əl-qərəz, əl-qərəz. Deməli, oxuyum və yazılım əmr şəklindədir. Niyə? Şəxsə görə dəyişdiyi də gördük ki, sın əmələ gəldi. Oxuyuram, oxudum əmr şəklində deyil. Niyə? Şəxsə görə dəyişdiyi də sın əmələ gəlmədi. Gördüyünüz kimi, heç bunlarda şəxs olunluğu yoxdur üçüncü şəxsdə. Kök və oxuyur, zaman şəkilçisi. Oxudu, kök və zaman şəkilçisindən ibarətdir. Yəni, bunlar xəbər şəklidir, çünki zamana görə dəyişir. Qısası, sın var, əmr şəkli var. Sın yoxdur, əmr şəkli yoxdur. Aydındır mı? Üçüncü şəxsdə, birinci və ikinci şəxsdə əlbəttə sın olmur. Üçüncü şəxsdə sın var, əmr şəkli var. Yoxdur, əmr şəkli yoxdur.